Hər vaxtınız xeyir. Bəli, bütün diqqətimiz Türkiyədir. Bəli, bütün arzu və istəklərimiz Türkiyədə baş vermiş o dəhşətli zəlzələnin ağır nəticələrini mümkün qədər tez aradan qaldırmaqdır. Amma yaddan çıxarmaq lazım deyil ki, məhz Türkiyədə baş vermiş zəlzələdən əvvəl də elə bir hadisələr baş vermişdi ki, onlar nə olursa olsun yaddan çıxmamalıdır. Söhbət Fars rejiminin Azərbaycana qarşı atdığı addımlardan gelir. Yadımızdadır və o da yadımızdan çıxmayacaq ki, məhz İranda Azərbaycan səfirliyinə edilən hücum, bizim şəhidlərimiz, yaralılarımızın olması, ikinci bir tərəfdən bundan əvvəl yenə də həmin o Fars rejiminin Azərbaycana qarşı atdığı qara addımlar, hədyanlar, təxribatlar, bir sözdən hər bir halda Azərbaycana qarşı atılan bütün bu addımların hamısını nəzərə alsaq, başa düşürük ki, bu istiqamətdə hələ bizim görəcəyimiz çox işlər var. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Demokrasiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə Real İntervyuda qonağımızdır. Çingiz mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Düzdür. Hətta bu dəqiqə biz İranla bağlı məsələlərə toxunsaq da, o Fars rejimi ilə bağlı danışsaq da, diqqətimiz hər bir halda Türkiyədədir. Amma yenə də o beynimizin bir hissəsini yenə də İrana ayıraq və ümumilikdə İran rejiminin bizə qarşı atdığı addımları üstünə bir müddət keçib hansı formada xarakterizə etmək mümkündür? İcazə versəniz, mən bir dəqiqəlik baş verən zəlzələ ilə bağlı həm Türkiyədə, həm Suriyada həlak olanların hamısının əzizlərinə, ailələrinə başsağlığı vermək istəyirəm. Dilindən, dinindən, məzhəbindən asılı olmayaraq bütün həlak olanların yaralılara şəfa diləyirəm və təbii ki, qəlbimiz bugün Türkiyə ilə döyünür. Türkiyə Turan deməkdir və Türkiyə bizim qardaşımız, arxamız və dostumuz deməkdir və belə hesab edirəm ki, Türkiyə tarix boyu böyük çətinliklərdən keçmiş bir dövlətdir və bu sınaqdan da uzaq keçəcək. Türkiyədə binalar dağıla bilər, amma Türkiyə dövləti dağılmayacaq. Allah qorusun. İranla bağlı, təbii ki, biz yaxın qonşumuz olan İranla bağlı fikirlərimiz tamamilə başqa bir formada, son dövrlərdə formalaşdı. Dost deyə bilmirik, qardaş deyə bilmirik. Baxmayaraq ki, uzun illər biz bunu arzuladıq, qonşuluq siyasəti yürütdük. Hətta Azərbaycanın ərazisindən İrana qarşı təhdidlər olacaqsa, Azərbaycan buna imkan verməyəcək deyə bəyanatlar verməklə bəzi dövlətləri özümüzdən incik saldıq. Amma 44 günlük bizim azadlıq müharibəmiz dövründə İranın oynadığı oyunları və rolu gördükdən sonra təbii ki, biz artıq həqiqətləri deməyə məcburuq. Və İran Azərbaycana dost ölkə deyil və dost olmaq istəmir. Baxmayaraq ki, bir əl uzatsaq da o bunu qəbul etmir. Və İran İslam dünyasının, məncə özünün apardığı siyasətlə İslam dünyasının özünə qarşı çıxan bir dövlətdir. Çünki bir müsəlman dövlətinin müqəddəs məbədlərini, onun ibadət etdiyi yerləri, məscidlərini dağıdan bir dövlətlə dost olmaq, qardaş olmaq, çörək kəsmək, qardaşlaşmaq, ona yardım göstərmək təbii ki, həm də İslam'a qarşı olmaqdır və o baxımdan mən elə hesab edirəm ki, İran İslam Əməkdaşlıq Təşkilatında da öz nüfuzunu artıq itiribdir. Çünki hər şey göz qabağındadır. Amma bunlar başqa, biz bütün qonşularımızla dostluq və qonşuluq siyasətini yeritmək istəsək də bu alınmır və İranın Azərbaycana qarşı təhdidləri 44 günlük müharibə dövründə öz ərazisindən işğalçıya silah daşınmasına şərait yaratması, işğal dövründə Azərbaycan ərazilərinin bütün işğal olmuş ərazilərdəki tikinti və digər materiallarının daşınıb İrana aparılması, işğalçıya neft, yanacaq və qazla yardım göstərməsi və silah verməsi təbii ki, bizi ağrıdır və biz dostlarımız və düşmənlərimizi sonda dəqiq müəyyən etməliydik və biz bizi İrana bağlamaq istəyən və yaxud da ki, İranın buradakı cəsuslarının apardığı işlərə də son qoymalıydık, hansı ki, son günlər bu proseslər də hüquq mühafizə orqanları tərəfindən gedir və belə hesab edirəm ki, İranın Azərbaycana münasibəti ümumilikdə İranın özünə zərər verə biləcək halda və İran dünya dövlətlərinin
gözündə artıq belə deyək işğalçı dəstək verən və eyni zamanda öz xalqına zülm eləyən və İslam dini adı altında hakimiyyətdə qalmaqla xalqını əzmək və digər dövlətlərə təsir etmək arzusu ilə yaşayan bir qeyri-demokratik, insan hüquq və azadlıqlarından uzaq olan bir dövlət imicini qazanıb və bu baxımdan bugün Qərbin İrana təzyiqləri, Qərbin İrana sanksiyalar tətbiq etməyi və gələcəkdə nə baş verəcəyini biz bilmirik. Artıq İsrail və İran arasında da puaların, belə deyək, hələlik ittihamlardır işə salınması, yaxın gələcəkdə İrana qarşı hansısa böyük təhlükələrin olmasına gətirib çıxan ehtimallarımız var və bu fonda İran nə edəcək sualına yəqin ki, özü cavab tapmalıdır. Çünki onun cılız və bugün gücdən düşmüş, taqəti qırılmış Ermənistandan başqa, indi Rusiya biraz uzaqdadır, Rusiyanın başı Ukraynaya qarşı, ona dəstək verə biləcək başqa bir dövləti mən hələlik güclü bir dövləti görmürəm. İndi müəyyən dövlətlər ola bilər, gizli əlaqələr olsun, amma bu da təzyiqlər nəticəsində sıfırlanacaq və İran tək qalacaq. İran özü bu yolu seçib və biz İranın Azərbaycandakı pozuculuq hərəkətlərinə son qoymalıyıq və bugün hüquq mühafizə orqanlarının apardığı müəyyən əməliyyat işlərinə dəstək verməliyik və eyni zamanda mən bir vətəndaş olaraq bax, səslənirəm buradan soydaşlarımıza ki, İranın təbliğatını aparan, Xameyninin təbliğatını aparan, bizi aparıb İrana calamaq istəyən insanlara qarşı ciddi olun, qorxmadan, çəkinmədən ehtirazınızı bildirin və İranın təsiri altında müəyyən burada toplumlar keçirtmək, insanların beynini pozmağa çalışan hansısa bir dərnəklərin, nə bilim mən, toplantıların keçirilməsinə mani olun və bunun qarşısını almaq üçün dövlətlə əməkdaşlıq edin. Bugün Azərbaycanın daxilində İrana çalışan və Azərbaycanı İslam dövləti adı altında İrana birləşdirmək istəyən və Azərbaycanda İslam dövləti qurmaq istəyən insanların sayı çoxdur. Bu, real təhlükədir. Mən elə hesab edirəm ki, bugün bizim xarici təhdidlərdən olan təhlükəmizdən bəlkə də daha çox, daha ciddi təhlükəlidir. Mən dünən bir söhbətin şahidi oldum. Məsələn, bir nəfər dedi ki, filan yerdə işləyən filan kəs dedi ki, bəs siz İrana qarşı bu cür addım atanda bilmirdinizmi ki, belə olacaq, səfirliyi söhbət edir. Amma mən ona qəti etirazını bildirdim ki, sən o adamı yerində oturdurmalıydın və elə o adam haqqında da müəyyən orqanlara məlumat verməlidir. Deməli, bizim şəhidimizə sevinir. Bizim Vasif kimi qəhrəmanımızın sağ qalmasına kədərlənir və bu baxımdan yəni biz ayıq sayıq olmalıyıq. Mən bir qeyd olaraq həqiqətən İranın bu son iki, ümumiyyət 30 ili götürüb, ondan xüsusi olaraq 2 ili çıxanda, məhz bizim müharibədən sonraki dövrü çıxanda, belə bir təəssürat yanır ki, İran ümumiyyətlə, əgər din pərdəsi altında gizlənirsə, İslam dini ən demokratik dindir. Bu bəlli məsələ. Və belə olan halda demokratik din olan İslam altında gizlənərək özünün qara əməllərdir. Nəinki ölkəsinin daxilində, eyni zamanda kənara da yaymağa çalışan İran sanki özünün yeni bir strukturun, yeni bir dünyasını yaratmaq niyyəti güdür. Və hər bir halda artıq burada söhbət haqq, ədalət, bərabərlik, təmizlik, saflıqdan getmir. Burada yalnız konkret bir qrup insanın, ayətullahların və s.lərin və ilaxırların ümumiyyətlə regiona mütləq biz sahib olmalıyıq və bizdən başqa heç kim prinsipi ilə yaşamaqların niyyətləri açıq-aydın görünür. İlqar mənim, bilirsiniz, mən Sovet dövrünün sonlarına yaxın hüquq fakültəsini bitirmişəm və Sovet dövrünə təsadüf edir. O dövrlərdə biz hüququn mənbəyini araşdıranda, yəni hüququn mənbəyi hansı kitablar ola bilər deyəndə, hətta Sovet dövründə Quran hüququn mənbəyi kimi götürülürdü. Çünki Quranda yazılan müqəddəs kəlamlar o qədər saf və təmiz kəlamlardır ki, hətta SSR dövründə belə Quran hüququn mənbəyi kimi götürülürdü. Və hüquq nədir? Hüquq ədalət deməkdir, bərabərlik deməkdir. Hüquq birinin digərini əzməməsi deməkdir, hüquq azadlıq deməkdir. Amma çox təəssüflər olsun ki, 79-cu ildə bu Molla inqilabı ki, baş verdi İranda və bundan sonra İran din pərdəsi altında bir qrup siz dediyiniz ayətullahlar və onların əlaltılarının hakimiyyətə gəldikdən sonra hakimiyyəti əldə saxlamaq üçün dindən özlərinin siyasi məqsədləri üçün istifadə etməyə başladılar. Və bugün İrandakı İslam dini ilə biz Ərəb ölkələrində
dinin yarandığı mərkəzlərdəki din arasında böyük fərq görürük. Bugün İrandakı dinlə biz Türkiyədəki din arasında böyük fərq görürük. Hətta Azərbaycanda da müəyyən fərqləri görürük, amma təəssüf ki, Azərbaycanda bayaq dediyim kimi bu sahədə müəyyən problemlərimiz bugün də var və belə hesab edirəm ki, bu sahədə maariflənməyə də ehtiyac var. Və bu onlar dini məzhəb adı altında yaxın ölkələri özlərinin dininə uyğunlaşdırmaq, özlərinin İslam dininə yox, özlərinin dərk etdiyi dinə uyğunlaşdırmaq və digərlərini də bax bu formatda saxlamaq və bundan istifadə etməklə yaxın qonşularına da təsir etmək üçün dindən çirkin məqsədlər üçün istifadə etdilər. Yəni bizim müqəddəs kitabımız bir, Allahımız bir və kitabda yazılanlar hamımız qəbul ediriksə, o məzhəbçilik, nə bilim mən, digər dinin, dində olmayan yalancı müəyyən adət-ənənələri özlərinin siyasəti kimi formalaşdıraraq öz xalqına zülüm etmək və başqa xalqları da bu təsir altına salmaq təbii ki, İranın siyasi məqsədlərindən biridir və çirkin məqsədlərindən biridir. Mən bayaq din deyəndə mən dinşünas deyiləm, mən hüquqşünasam və İranın əgər qanında, canında onun bugünkü siyasi rəhbərliyindən söhbət gedir. Balaca İslam dinindən əsər əlamət olmuş olsaydı, işğalçı və qardaş müsəlman dövlətini talan eləyən, onun bir kəndini, Xocalı kimi bir kəndini bir gecədə qətlə yetirən, 613 nəfəri bir gecədə qətlə yetirən və 5000-ə yaxın hazırda 4900-dən yuxarı bizim 4000-ə yaxın üzr istəyirəm. Bizim birinci Qarabağdan əsir itkin düşmüş insanlarımızın taleyindən xəbər olmayan bir dövləti yox, məhz işğalçını dəstəkləməsi, Ermənistanı dəstəkləməsi, Ermənistanla qardaşlaşmış şəhərlər oyunu, nə bilim konsulluqlar oyunu və s. yaratması mənə elə gəlir ki, bu İranın özünün yəni dindən uzaq olması, əslində siyasi məqsədlərini həyata keçirtmək üçün dindən istifadə etməsini, özlə çox kobud və qaba formada istifadə etməsini biz görürük və bu baxımdan mən elə hesab edirəm ki, hazır ki, İran İslam dövləti müsəlman dinindən və İslam dinindən çox uzaqdır. Dövlətin rəhbərlərindən söhbət gedir. Amma onların siyasətinə baxanda həqiqətən də çox maraqlı gəlir. Mən hətta onların siyasətə dini qoyuram bir kənara, qətiyyən toxunmuram və ümumiyyətlə adı adətən qara siyahıya düşmüş ölkələrlə dünya çapında götürülür. Adı qara siyahıda olan ölkələrlə daha çox əlaqələrinin varlığını görmək mümkündür. Ermənistan, hətta Şimali Koreya ilə belə, hansı ki ümumiyyətlə hamı onlardan uzaq dayanır. Şimali Koreyadan hamı uzaqdır. Rusiya ilə zavodların tikilməsi, silah mübadiləsi, ortalıqlar da puldan yox. Məhz Rusiya İrana qırıcılar verir. Bunun müqabilində İran Rusiyaya pilotsuz uçan aparatlarını göndərir. Və regionunda isə onunla həmsərhad olan ölkələrə baxanda görürsən ki, onların hər biri ilə münasibət qura bilsə, əslində qalsa bu ölkə üçün daha müsbət nəticələr əldə etmək mümkündür. Nəinki qara siyahıya düşmüş ölkələrdən. Deməli, İranın siyasətində tamam başqa bir xətt var ki, onu yalnız İranın özü başa düşür. Məncə artıq İran xalqı bunu başa düşdü. Artıq 5 aydan artıqdır, deyəsən də bu ölkə daxilində siyasətlər gedir. Və səhv etməbsə sentyabr ayından başlayır. İran xalqı artıq, belə deyək, o qırmızı xətti keçən İran siyasi rejiminə qarşı ayaqdadır. Və artıq dəfələrlə olub bu cür aksiyalar və hakimiyyətə qarşı. Amma hazırda görünən budur ki, İran rejimi müəyyən addımlar atmaqla geriyə çəkilməyə cəhd edir. Amma tamamilə yox. Və mən belə hesab edirəm ki, əgər İranda bugün bu xalq kütlələrinin qabağında vahid lider olsa və yaxud da bir neçə lider olsa, bu daha möhtəşəm bir tədbirlər olardı. Hazırda yəni bu başı pozuq şəkildə etirazlardır, xalqın etirazıdır və bu baxımdan İran öz xalqına göstərdiyi zülüm və qonşu dövlətlərlə apardığı o balanslaşdırılmamış siyasəti təbii ki, sonda öz başında satlayacaq və mən belə hesab edirəm ki, İranın indiki siyasi hakimiyyəti bu cür siyasətlə uzun müddət qala bilməz və yaşaya bilməz. Buna İran xalqı özü icazə verməz və düzdür, hazırda biz bəzən müəyyən səbəblərdən bu aksiyaların səngiməsini və yaxud da ki, aktivləşməsini görürük. Elə dünən səhv etmirəm, yenə də aktivləşmə var. Bəzi şəhərlərdə xalq yenə də ayağa qalxıb, Xameyninin şəkillərini yandırırlar, onların qəhrəmanı dedikləri Süleymanın şəkilini yandırırlar, Sepahın qərargahlarını yandırırlar. Amma İran, siz dediyiniz kimi, imici körlanmış ölkələrlə ona görə əməkdaşlıq edir ki, başqa ölkələr onunla əməkdaşlıq etmək istəmir.
və etməyəcək. Hazırda İran-Azərbaycan münasibətləri baxın hansı həddədə artıq səfirliyimiz bağlanıb və bizim yaralılarımız təxliyə olub. Allahdan onlara da şəfa diləyirəm. Allah Orxana da rəhmət eləsin, ailəsinə başsağlığı verirəm və baş verən eybəcərlikləri biz gördük. Nəinki İran beynəlxalq hüququ qorudu. Əksinə beynəlxalq hüquq arxa çevirdi və diplomatik korpusların qorunması ilə bağlı konvensiyanın tələblərini kobud şəkildə pozdu və şərait yaratdı ki, terrorçu girsin və bir ölkənin səfirliyində qətl törətsin və şükürlər ki, digər addımların qarşısı bizim Vasif qardaşımız tərəfindən alınmış oldu və İranın işsizü budur. Yəni biz o görüntüləri gördükdə İranın nəyə qadir olduğunu görürük və İran təbii ki Şimali Koreya ilə dostluq eləyə bilər, İran Rusiya ilə eləyə bilər, Ermənistan ilə elə bilər. İnkişaf etmiş və müstəqil siyasət yeridən eyni zamanda demokratik dəyərləri, demokratik ənənələri ölkəsinin prinsipal bir siyasətinə çevirən, insan hüquq azadlıqlarına hörmət edən dövlətlərdən İran əməkdaşlıq eləyə bilməz, dostluq eləyə bilməz, qonşuluq eləyə bilməz. Və bu baxımdan İran, mən elə hesab edirəm ki, təkcə Azərbaycan üçün, həm də region üçün və belə hesab edirəm ki, təkcə region üçün, həm də dünya üçün İranın siyasi hakimiyyəti və onun indiki siyasəti təhlükə mənbəyidir. Baxın, atom enerjisinin güya dinç məqsədlərlə istehsalı ilə bağlı MAGATE-nin nə qədər orada əziyyət çəkməsi və dünən də yenidən bir açıqlama gəldi ki, yenə də oranın zənginləşdirilməsi ilə bağlı qaydaları və şərtlər pozulub və deməli nüvə silahı əldə etməklə dünyaya meydan oxumaq istəyir. Ona görə də İranın indiki siyasi rejiminin hakimiyyətdə nə qədər az qalacaqsa və qalması mümkünsə bir o qədər bəşəriyyət bundan xeyir götürə bilər və İran xalqı da bundan bu bəladan qurtara bilər. İran rejimi bütün dünya üçün bugün təhdid olan və separatizmi deməzdim, terroru dəstəkləyən bir dövlətdir və Sepah elə onun terrorçu bir təşkilatıdır. Və mən bir məqamda xüsusi fikir verdim. Mən son İran o obyektlərinə son endirilən zərbədən sonra ümumiyyətlə nisbi güya sakitlik çökdü İranda. Amma deməli həm də belə başa düşmək olar ki, İrana endirilən bu zərbələr İran üçün bir dərs olmalı idi. Bir xəbərdarlıq. Hə. Amma İran bunun müqabilində düzdür. Bir hansısa bir dövləti və yaxud təşkilatının, hansısa bir qruplaşmanın ümumiyyətlə işimin adını çəkmir. Sadəcə olaraq belə bir təəssürat yarada bilər ki, İran öz işi ilə məşğuldur. Amma eyni zamanda sübut olunur ki, İranın hərbi nöqtə nəzərdə gedirsə, hava hücumundan müdafiə sistemi sıfır. Bəli. Çünki çox böyük bir zərbə indirilmiş dərsində alsa və hərbi nöqtə nəzərdən də İranın nə dərəcədə güçsüz olduğu üzə çıxdı. Bütün bu minusların fonunda əslinə qalsa İran yenə də hansısa bir separat məqamlara xüsusilə diqqət yetirir. Ələ xüsus da Ermənistanın köməyi ilə Cənubi Qafqazdakı vəziyyətə hakim olmaq, Fransanı bu regiondan mümkün qədər tez çıxartmaq, Rusiya ilə hansısa bir yenə də separat razılıqlar əldə etmək, amma məhz Cənubi Qafqazda konkret olaraq vəziyyəti nəzarətdə saxlamaq. Baxın, ağılsız siyasətə baxın. Avropa ilə düşmənçilik bir həddində yaşayan İran, Avropa İttifaqının müşahidəçilərinin Ermənistana gəlməsinə göz yumur. Və başa düşülən deyil. Amma bizim İsraildən hansısa bir diplomatik əməkdaşlığımızı qısqanır və bizə qarşı bu cür qanunsuz addımlar atmağa cəhd göstərir, xəbərdarlıq edici güya addımlar. Mən elə hesab edirəm ki, İran dövləti, bayaq qeyd etdiyim kimi, region və dövlət dünya üçün təhlükəli bir rejimdir İran rejimi və bu rejimdən İran xalqı əgər qurtara biləcəksə, həm də dünyaya bir töhfə vermiş olacaq. Minnətdaram sizə Çingiz bəyəm, çox sağ olun, uğurlar. Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə Real İnterviyyədə qonağımız idi. Salamat qalın, əsası odur.